Bəzi müftədilərdən belə nəql olunur ki, zəruri hallarda bankdan kredit götürmək olar. Bu nə dərəcədə? Düzdür və zəruri halın ölçüsü nədir? Bəli, zərurət ümumiyyətlə zəruri iş haramları müvəqqəti olaraq halal edir. Misal üçün. Ölmüş heyvanın ətini yemək haramdır. Elə deyilmi? Amma bir nəfər siz təsəvvür edin elə bir yerdədir. Çünki əgər bu ölmüş heyvanın ətnini yeməsə yaxud ətə haram olan heyvanlardan ovlayıb yeməsə hələk olacaq. İnsan özünü, nəfsini, yəni canını ölümdən qurtarmaq vacibdir. Özünü təhlükədən qurtarmaq vacibdir. Burada bu vacibin əhmiyətli çox olduğu üçün buyururlar müvəqqəti olaraq zəruri halda o Ölmüş heyvanın ətindən yaxud ətə haram olan heyvanı ovlayıb yemək zəruri halda şikalı yoxdur. Amma o qədər yeməlidir ki, o qədər diqqət edim zəruri hala. O qədər yeməlidir ki, ölməsin. Nəyin ki doysun. Yaxşı. Bu zəruri hal budur və yaxud zəruri hala başqa bir misal vuraq. Təsəvvür edin ki, bir nəfər xəstədir, təhlükəli xəstədir. Və yalnız bunun müalicəsi haramdır. Yalnız və yalnız haramdır. Bundan başqa bir şey yoxdur. Nəyinki bəziləri bəvasır xəstəliyinə düşər olduqlar deyirlər, filan, əti haram olan heyvanı yemək bunun diqqət edin, müalicəsidir. Məsələn, çirpi əti yemək, bilmirəm, belə deyirlər. Bu düzdür, ola bilsin bu heyvanın ətini yemək bəvasır xəstəliyinin müalicəsidir, dərmanıdır. Lakin yalnız o deyil ki, keçsin, əməliyyat etsin. Keçsin müəyyən çiraflardan və dərmanlardan, iynələrdən istifadə etsin. Yalnız o deyil. Bəs zəruri halda yalnızlıq şərtdir. Gərək o olsun. Ya gərək yalnız o olsun. Bu belə, özü də zəruri miqdarda çə o vəziyyətdən qurtulana qədər, qurtulmaq qədərində, qurturmağa lazım olan qədərində istifadə etmək olar. Yaxşı. Gələcək kredit məsələsinə. Burada kredit də haramdır bu heyvanlar kimi. Haram yeməklər kimi. Bu da haramdır. Yemək olmaz. Nə vaxt halal ola bilər? Müvəqqəti olaraq zəruri halda. Yaxşı, zəruri nədir? Mən bir misal verim. Siz təsəvvür edin, bir nəfərin xəstəsi vardır. Allah e, inşallah şəfa versin bütün xəstələrimizə. Xəstəsi vardır və əməliyyata ehtiyac var. Heç, heç kəs heç kəsə buna pul vermir. Bu oldu zəruri hal. Bankdan pul götürməyə məcburdur. Bu zəruri haldır. İndi nə qədər buna ehtiyac var? 1000 manat ehtiyac var, zəruridir deyə gedib 2000 manat götürsün olmaz. Əlmox heyir mən Alverdə bilmirəm. Alvermi genişləndirmək istəyirəm. Bəli, bir dükanım var, 2 dükan etmək istəyirəm. Dükanımda mal azdır, çox almaq istəyirəm. Bunlar heç biri zəruri hal ola bilməz.